Dəyərlikonom əzizlərim, salhazada Masazər qəsəbəsində hazır təmirli əşyalı mənzil təqdim edirəm sizlərə. Mənzilimiz 55 kvadratdır, qazları var, binada yaşayış var. Apartman tipli binadır, yəni 4-5 mərtəbəli bir binadır, daş binadır. Binada tam yaşayış var, qazlı, suyun, işığı, hər şey daimidir. Bu gördüyünüz qonaq otağıdır. Bu gördüyünüz əşyalar hamısı qalır. Tək çıxacaq televizor və paltariyadır. Qiymət də bir digər görüntünün məlumat yerində var. Baxa bilərsiniz və burada da mənzilin eyvanıdır, yəni balkonudur, gördüyünüz kimi. Balkonda da şkafı da yığılıb. Elə bir qonaq otağıdır. Tam təmirdir. Döşəməsi laminatdır. Yerləşməsi prospekt yolun üzərində yerləşir, Masazır qəsəbəsində. Prospekt yoldan arası 30 metrdir. Hazır yaşayışlı binadır. Və bu da mənzilin dəhliz hissəsidir. Elə bir dəhlizi var. Gördüyünüz kimi bütün otaq qapıları dəhlizə açılır. Hal-hazırda qonaq otağına baxdıq. Bu da ana giriş qapı hissəsidir. Burada hamam otağını göstərəcəm sizlərə. Hamam otağı da tam təmiridir. Hamsi də işləyə biləcək dedik. Və keçirəm sizə bu evin yataq otağını göstərək. Yataq dəsti tam şəkildə qalacaq. Otaq dəsti tam şəkildə qalacaq. Qiymətdə də endirim olacaq. Nağd satılır, kreditlə təklif olunmur. Kombisi var, tam işləkdir, hələ də mənzil istidi. Və burada da qaldırobu var. Dəhliz hissəsində. Mənzilimiz 55 kvadratdır. Qanuni 2 otaqdır, 2 otaq kimi də saxlanılıbdı. Və keçirəm sonuncu mətbəx səni göstərim sizlərə. Və də bu mənzilin sonuncu göstərəcəyim yer mətbəx hissəsidir. Bu gördüyünüz mənzil əvvəllər təzədir. Hazır qazlı mənzildir, sənədlərimiz. Hazır kupçalıdır mənzildir. İpoteka su hazır olan müştəri müraciət eləsə, ipoteka edə bilərlər. Bir daha məlumat təqdim edə bilərəm. Masazır qəsəbəsində prospekt yolunun üzərində yerləşən bir binadadır. Prospekt yoluna 30 metr məsafədə yerləşir bu bina. Böyük Yaraz marketin yaxınlığındadır. Qiymət bilənlər üçün məlumat yerindədir. Qanuni 2 otaq 55 kvadratlı bir mənzil təqdim etdim istərək. Instagram və YouTube kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, gələcəkdə satışa çıxacaq bina və həyət evlərlə bağlı olan video görüntüləri ilk olaraq sizlər izləyə biləsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.